अस्सलाम वालेकुम, नमस्ते, सत श्री अकाल। मेरे चैनल पे खुश आमदीद। कुछ वक्त के ब्रेक के बाद मैं दोबारा आपकी खिदमत में हाजिर हूँ और एक बहुत ही इंटरेस्टिंग वीडियो लेकर आई हूँ जो देखने में बज़ाहिर बहुत भयानक लग रही है। उसमें आप देखेंगे कि किस तरह एक इंसान का एक जिन के साथ इनकाउंटर है और वो क्लियरली रिकॉर्ड हुआ है। ये बड़ी अनोखी वीडियो थी तो मैंने कहा आप लोगों के साथ ज़रूर शेयर करनी चाहिए। देखिए, इंसानों के जिस तरह इंसान हर तरह के होते हैं, इस तरह जिन्नात की भी बहुत सारी किस्में होती हैं और हर धर्म में, हर मज़हब में आत्मा, जिन्नात, गोश्त, इनके एग्जिस्टेंस को माना जाता है और बिलीव किया जाता है कि अनदेखी ताकतें, चाहे वो शैतानी हो चाहे वो अच्छी हो, दोनों तरह की ताकतें एग्जिस्ट करती हैं। मैं अगली एक वीडियो ज़रूर बनाऊंगी जिसमें मैं आपको बताऊंगी कि जिन्नात कितनी अक़साम के होते हैं, जिन्नात की कितनी किस्में होती हैं और उनके पास क्या क्या पावर्स होते हैं। आप जान के हैरान रह जाएंगे कि जिन्नात के पास किस किस तरह के पावर्स होते हैं। ये जो वीडियो मैं आपको दिखाने लगी हूँ, इसमें एक शेप शिफ्टर जिन है जो एक बॉडी में घुस चुका है और वहाँ से निकलने को तैयार नहीं है। आप देखेंगे कि कितने जतन किए जा रहे हैं इस बॉडी को क्लीन करने के लिए और बाकायदा उससे फ़ेस टू फेस बात हो रही है और वो बातों के जवाब भी दे रहा है। इससे पहले कि मैं वीडियो दिखाऊं, अगर आप मेरे चैनल पर नए हैं तो सबसे पहले मेरे चैनल को सब्सक्राइब कर लें और बेल आइकन को ज़रूर दबा दें ताकि आने वाली हर इस तरह की इंटरेस्टिंग वीडियोस आप तक पहुंच जाएं। तो चलिए देखिएगा और मुझे ज़रूर बताइएगा कि आपको ये वीडियो कैसी लगी। चाहे तो हेडफोन ज़रूर यूज़ कर लीजिएगा क्योंकि साउंड क्वालिटी का थोड़ा सा मसला आएगा। ये वीडियो काफ़ी पुरानी है और इसमें उतारते हुए दिखाया है। मेडिकल साइंस जो है वो इन चीज़ों को नहीं मानती है, लेकिन कुछ चीज़ें सोच से हटकर होती हैं। ये वीडियो देखकर आपको अंदाज़ा हो जाएगा। कुछ चीज़ें, कुछ बीमारियां ऐसी होती हैं, मैं इनकार नहीं करूंगी, मैं आपको उसकी डिटेल्स भी बताऊंगी जो बिल्कुल ऐसा लगता है कि इस पर किसी चीज़ का, किसी जिन का, किसी आसेब का साया हो गया, मगर एक्चुअली वो बीमारियां होती हैं जिनकी ट्रीटमेंट होती है, जिनके इलाज होते हैं। लेकिन कुछ चीज़ें वाकई में ऐसी होती हैं कि अक्ल देख के हैरान रह जाती है। ये वीडियो आप देखिएगा, आपको भी महसूस होगा कि कोई बीमारी नहीं है बल्कि बाकायदा एक जिन है या एक बुरी आत्मा है, या आप इसको जो भी नाम दे लें, इस औरत के जिस्म में दाखिल है, प्रवेश कर चुका है, इसके जिस्म में मौजूद है। तो देखिए और फिर मुझे कमेंट्स करके ज़रूर बताइएगा कि ये वीडियो आपको कैसी लगी। साउंड का मसला हो सकता है तो हेडफोन ज़रूर यूज़ कीजिएगा ताकि आवाज़ें साफ़ आपको सुनाई दें। चले चलते हैं बिना देर किए और देखते हैं इस वीडियो को। أعوذ بالله من الشيطان الرجيم أعوذ بالله من الشيطان الرجيم Başka cinler başlar, bədəninə cam olmağa Allah'ın adını əmridir. Əynə məqtəqukum yə'tibikumu Allahu cəmiən, cəm olun bədənlər. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Maliki yevmiddin. İyyâke na'budu ve iyyâke nestaîn. İhdina sıratal müstakîm. Sıratal lezîne en'amte aleyhim. Gayril mağdûbi aleyhim veleddâllîn. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين. بسم الله الرحمن الرحيم. بسم الله الرحمن الرحيم. ألف لام ميم ذلك الكتاب لا ريب فيه هدى للمتقين الذين يؤمنون بالغيب ويقيمون الصلاة ومما رزقناهم ينفقون
وَالَّذِينَ يُؤْمِنُونَ بِمَا أُنْزِلَ إِلَيْكَ وَمَا أُنْزِلَ مِنْ قَبْلِكَ وَبِالْآخِرَةِ هُمْ يُوقِنُونَ أُولَٰئِكَ عَلَىٰ هُدًى مِنْ رَبِّهِمْ وَأُولَٰئِكَ هُمُ الْمُفْلِحُونَ بسم الله الرحمن الرحيم الله لا إله إلا هو الحي القيوم لا تأخذه سنة ولا نوم له ما في السماوات وما في الأرض من ذا الذي يشفع عنده إلا بإذنه يعلم ما بين أيديهم وما خلفهم ولا يحيطون بشيء من علمه إلا بما شاء وسع كرسيه السماوات والأرض ولا يؤوده حفظهما وهو العلي العظيم بسم الله الرحمن الرحيم قل أعوذ برب الفلق من شر ما خلق ومن شر غاسق إذا وقب ومن شر شهوبان وأنا كنا نقعد منها مقاعد للسماء فمن يستمع أنا يجد له شهابا رصدا وأنا لا ندري أشر أريد بمن في الأرض أم أراد بهم ربهم رشدا من عندك كبريت كاترين كبريت Yandıracağım seni. Mehri neçə yaşın var? Hardan gəlmişsən? Danış yandıracağım seni. Hardan gəlmişsən? Ne yolla dəymişsən bu qıza? Danış mənə. Ne yolla dəymişsən bu qıza? Danış. La havle ve la kuvvete illa billahil azim. Danış. Ne yolla gəlmişsən bu qıza? Danış. Korkma. Ne yolla? Korkma. Ne yolla? Yandırım seni. Yandıracağım abi kibir tutaran değil. Ne yolla dəymişsən bu qıza? Ne yolla? De göreyim cadudur, sehirdir. Neyle? Danış göreyim. Sana azap vereceğim ha beğenmedin. Ne? Emel? Kim edip Emel'i? Adı nedir? Peki ne bileyim yalan danışmışsa ara bulmak istemişsin. Hardadır Emel? Emel hardadır? Hardadır Emel? Emel hardadır yerinde bana. Emel'in yerinde tezere. Emel'in yerinde bana. Hardadır Emel? De göreyim. Emel hardadır? Kızda. Bildim getiriblər. Ya. Ben necə? Sırtılı. Hara bədən harasına? Geyiminə, hansı geyiminə? Çöyneli. Hansı köynəyinə? Cindine. Nəyinə? Uçoy patara? Ya. Hansına? Kırmızı. Qırmızı. Var elə köynəyi qızın qırmızı. Qadınlar sarın. Samat Hoca. Tez. Tamam, tezgah. Qırmızı köynəyinə. Başqa cin var səndən başqa? Bax, özün seçsin olub. İman gətirib gedib yoxsa? Və sən nə gətirmirsən? Bax, mən sənə sonuncu dəfə deyirəm. Bax, görsən ki, əzab verirəm sənə. Əziyyət verəcəm. Sənə əziyyət verir öldürəcəm yoxsa. Mən sənə söz deyirəm. İman gətirirsən, mən deyənlər deyirsən. Qızın bədəni təkcə gelsin Kəbiyə, Məkkəyə. Əmin olmaqda yaşayırsan. Razısan? Sən nə çəkirəm? Razısan? Onda beni öldürürler axı. And olsun Allaha, mən sənə söz verirəm, səni heç kim öldürəməyəcək. Mən sənə bu dəqiqə şeytan gəlir sənə, yaxınlaşır. Bax, Əuzu billahi minəşşeytanirracim deyirsən, mənim sözüm sözdür. Mən sənə söz verirəm Allahın izni ilə. Dey, Əuzu billahi minəşşeytanirracim, dey. Onda bana bir şey olsa. Mən cavab deyirəm. Senden sorun çocuk. Hə, gəl, yaxşı. Gəl. Dey, Əuzu billahi minəşşeytanirracim. Subut edersen. Mənim sözüm sözdür. Məkkəyə, Kəbəyə get, 15 min cin dostum var burada. Hamısı məni tanıyır. İstəsən buradan bax, qızın beynindən Kəbəyə get. Bax, gözüm sənə bax, qızın beynindən Məkkədəki müsəlman cinləri ayına saxla. Bu dəqiqə bax, eləyə bilərsən. Bunu bacarsın. Dey, əşhədü ən la, de görüm. De ki, Allah təkdir, Muhammedun Rasulullah. De görüm, əşhədü ən la, de görüm. De. Onda su verersen. Hə, başla, ondan sonra verəcəm. Onda. And olsun Allaha. İnandım. İnan. Mən sənə müsəlman kimi söz verirəm. Səni öldürmək, yandırmaq istəsəm özün görürsən. Gücün qüvvətini çatır edərəm, amma eləmək istəmirəm. Çünki sənə də məndə Allah yaradım. Biz ibadət etməliyik. Sen kesin hesaptı. Nəyi? Senin elediğin hesaptı. Bilsən ya, kafirlərdən ancaq bu cür davranmalısın. Möminlərlə mülayim, kafirlərlə sərt olmalısın. Sən bu dəqiqə özü kafir kimi aparsın və məcbur olmalı demək. Bəs bu qızın günahı nədir, görmünə görə qoymuşsan, inkişafını saxlamışsan, qızı az qalsın dəlilləmişsən qızı. Onu ben eləmədim. Bildim ya, sən buna alət olmuşsan da, niyə alət olsan buna? Yaxşı işlər görün də, 3000 yaşın var, daşdan divardan keçsin, fikirləşmirsən, məni kim yalanır? Özü yalanmamısan ki, and olsun Allah'a deyirəm, yeri göy yardım Allah'ın için ki, sən heç nə bizə... Atamız dedi, bizi siz yarattınız. Atamız yarattı bizi. Atanız deyir, o sizin can demir. Can artıq çoxdan dünyasında yaşayıb, can demir. O şeytan deyir, sizi o cür Allah'dır. Mənə inan, mən sənə söz verirəm. Özün gördün, sad necə xoşbəxt orada Məkkədə. Gördün? Xəbər tutdun? İndi deyim mənlə bərabər. Əşhədü ən la, de görüm Allah'a sığın. Onda and içki su vereceğim. And olsun Allah'a sənə su verəcəm. Yezdə lənə, su verəcəm sənə. And olsun Allah'a. Hə, denə, sözüm sözdür. Özü dost olacaq, yaxşı? Qiyamət günü inşallah görüşəcəyik Allah'ın izni ilə, yaxşı? Bu günü Allah bizə qiyamət günü göstərəcək. Kıyamette onda görüşürüz. İnşallah. Salam olsun mömin cin qardaşlarım. Əssalamu aleykum möminin can. Hə, de, əşhədü ən la. Eşhedü en la İlahe illallah. ilahe illallah. Əşhədü ən la. Eşhedü en la Muhammeden. Muhammeden Resulullah. Resulullah. Əşhədü ən la. Eşhedü en la Əliyyən. Aliyah. Vəliyullah. Veliyullah. Yəni, bir neçə də la ilahe illallah deyib.
La ilahe illallah. Kızım çıxanda ya ayağından çıx, ya əlindən ya da nəfəsindən ağzından çıx. Yaxşı? Ziyan vermədən çıx qızın bədəndən. Get Kəbiyə. Yol boyda. Tez-tez əuzubillahimineşşeytanirracim deyil. Nə qədər vaxt çıxasın Kəbiyə? Sizin için biraz bizimki birce. Bilirəm. Ya bir anda çıxasın, düzdür? O cür surət sənə heç kim tutanmaz, qorxma. Əuzubillahimineşşeytanirracim. La ilahe illallah zikr elə, Allaha sığınaraq get Kəbiyə. Orada xoşbəxt ömürsün. Yaxşı? Qiyamət günü görüşək. Tərk et qızın bədənini. Gözləyirəm. Tərk et. Tərk elə. Ağızdan gideceğim. Hə, ağzından çıx. Qızı da yatırdarsan, yaxşı? Sonra. Sen dedim Sırrı. Hə, su gətirin, bir stəkan su gətirin. Sözün